Bakıda az yaşlı övladları ilə birgə özünü 4-cü mərtəbədən atan qadın barəsində cinayət işi başlanılıb. Dekabrın 20-sində gecə saat 23 radələrində paytaxtın Yasamal rayonu Kənar Dairəvi küçəsi Evrim 8-də yaşayan 1991-ci il təvəllüdlü Nigar Cəfərovanın yaşadığı binanın 4-cü mərtəbəsindən özünü yerə atması barədə Yasamal rayon prokurorluğuna məlumat daxil olub. Məlumata görə cinayət prosesual qanunvericiliyin tələblərinə uyğun olaraq prokurorluq əməkdaşları tərəfindən hadisə yerinə baxış keçirildi və digər zəruri prosesual hərəkətlərin həyata keçirilməsi təmin edilib. İlkin araşdırmalarla müəyyən edilib ki, Nigar Cəfərova həmin gün gecə saat 23 radələrində az yaşlı övladları 2017-ci il təvəllüdlü Hüseyin Cəfərov və 2019-cu il təvəllüdlü Oktay Cəfərovu da yaşadıqları binanın 4-cü mərtəbəsində olan mənzilin yataq otağındakı pəncərədən qısa zaman ardıcıllığı ilə yerə atıb. Daha sonra isə özünü də həmin yerdən atıb. Nigar Cəfərova və övladları hadisə yerinə gələn şəxslər tərəfindən xəstəxanaya aparılaraq, həkimlərin müdaxiləsi nəticəsində sağ qalıblar. Faktla bağlı Yasamal rayon prokurorluğunda cinayət işi başlanılıb, araşdırmalar davam etdirilir.